çox sağ olun gözəl ifaya görə. Minnətdarıq sizə. Mən çox istəyərdim bir Ramal da danışsın. Danışsın. Sən də bandama baxıb həvəsləmsən, yoxsa necə Ramal? Yox, mən... Yəni, bizdə uşaq vaxtı yəni. Var mı ümumiyyətlə ailədə idmanla falan başqa? Yoxdur. Sən nadir tapıntı sandı onu. Məndən sonra var, futbola yazdırmışıq. İnşallah o da gələcəyin, ulduz futbol sarının var, hələ balacadır, 4 yaşı var, Kənan. Aaa, inşallah. Öpürük buradan Kənanı. Hə, inşallah o da tanınmış futbolçu olar. Mən də idmana, yəni küçədə dalaşa-dalaşa, uşaq vaxtı çox dalaşır küçədə. Yazıldım, gəldim hakim mənim yanına. O vaxt sahildə idi, dinamo. O vaxtı Daxışda Nazi İdman Cəmiyyəti idi, dinamo idi. Gəldim məlim yanına, 12 yaşım var idi. Yazıldım, məlim, sonra məşqlərimiz keçdi, yarışlara hazırlaşdıq. Küçə davalarını keçirdim ringə. Hə, küçə, yaxşı ki, elə nəticələrimiz də oldu, şükür Allah ki, indi hal-hazırda 71 kiloqramda həm dünya reytingində həm də Azərbaycanda bir nömrəyəm. İnşallah qoruyub saxlayaram. İnşallah, inşallah. Bütün idmançılarımıza uğurlar arzu edirik. 648-8847-dən bələli əlaqə saxlayıb. Uğurdan danışırıq, uğur əldə eləməyin sirlərindən danışırıq. Hakim bəy, siz elə bir səhv eləməmişsə, tələbəniz də var Zöhrab. Kempio da dəfələrlə bizim qonağımız olur, gəlir, rəhbərlərimiz də qonaq olurlar və ilə daha sonra Alpaqut İdman döyüş növü üzrə Cəfər Soy səfələ məmsə gəlir bizə və Elvin gəlir bizə oradan. Dəfələrdən qonaqımız olurlar, salamlayıram yeri gəlmişkən onları baxırlarsa, bizə izləyirlərsə. Və mən çox maraqlıdır, ümumiyyətlə, idmançılarımıza hər dəfə bu sual verəm. Hər kəs öz idman növü haqqında geniş, çünki tamaşaçılarımız var ki, məlumatı yoxdur. Çünki idman deyəndə yalnız-yalnız futbol göz önünə gəlir, voleybol, bir də karate və salam. Elə idman növü var ki, yəni onların açıqlaması, onların ümumiyyətlə mahiyyəti haqqında tamaşaçılarımız xəbərsizdir, məlumatsızdır. Çox xaşırım, öyə özünüz məlumatı verəsiz. Boksinin Alpaqut döyüş sənəti, üzr istəyirəm. Bax, mən məsəl üçün bu idman növünü yeni-yeni eşitmişəm, o da idmançılarımızın sayəsində. Bilirsiniz, bu Göytürk Xaqanlığı dövründə bizim bir Göytürk Xaqanlığı dövlətimiz olub. Həmin dövrdə, deməli, ordu üç hissədən ibarət olub. Atlı dəstələri, ox atanlar və alpaqutlar. Alpaqutların misiyası nə idi? Bunlar, deməli, səhər qoşunlar qarşı-qarşı gəlməmişdən öncə, bunlar gecə düşmən düşərgəsinə daxil olurdular və sayları da az olurdu və səhərə qədər düşmən düşərgəsində vuruşurdular. Yəni, təbii ki, onlar ora, belə deyək də, ölümə gedirdilər, amma əsir düşmürdülər. Onlar səhərə qədər döyüşürdülər və düşmən ordusunu səhərə qədər yatmağa qoymurdu, yorurdu. Və səhər də ordular qarşı-qarşıya gələndə, təbii ki, yorğun və yuxusuz ordu asanlıqla məğlub olurdu. Yəni, bu alpaqutlar belə götürür, xüsusi təyinatlı döyüşçülər olur. Məsələn, həmin dövrdə, məsələn, Göytürk Xaqanlığı, məsələn, daha sonralar iki yerə parçalandı və ətraflarını Sasani İmperiyası, Çin İmperiyası, Roma İmperiyası, məsələn üçün qonşuluqda, yəni bu imperiyalar var idi və sual olunurdu ki, bəs bunlar parçalanmış, zəiflənmiş bir dövləti nəyə görə hücum eləyə bilmirdilər? Bu da nəyə görə eləyə bilmirlər? Çünki onlar yaxşı bilirdilər ki, yəni ordu iki yerə parçalansa da, amma bu türklərin bir həyat tərzi olub, yaşayış tərzi, belə deyək, bir hərbiçi kimi yaşayırlar. Məsələn, bu günləri bizim üçün səhər durdun, getdin məktəbə, gəldin, hazırlıq və yaxud iş, bu adi bir normal həyat tərzidir. Amma həmin devirdə elə deyil idi. Məsələn, həmin devirdə 4-5 yaşında uşaq qoyunun belində, məsələn, oxla bir sıçan vurmalı idi. 7-8 yaşında artıq 2 sıçan vurmalı idi. 10 yaşında artıq at belində ovlamalı idi və artıq 16 yaşına çatanda bu artıq hər tərəfli formalaşmış bir döyüşçə çevrilirdi, alpa çevrilirdi. Yəni, bu alpaqut, yəni bu kökü, belə deyək də, ta qədimlərə gelib çıxır. Sadəcə olaraq, biz də bir
müstəqil türk dövlətləri var, türk xalqları var. Yəni, hər bir türk millətinin özünə xas bir döyüş mədəniyyəti var. Məsələn, Türkiyədə bir cür, Azərbaycanda, Özbəklərdə, Qırğızlarda və s. Bunu sadəcə bu iki dövrə qədər gəlib çıxmamışdı, təbii ki. Amma sağ olsun, mən beynəlxalq dərəcəli idman ustası Qudsan Vasif Namazov tərəfindən, yəni bu ideya Azərbaycana gətirildi. Yəni, burada nədir? Yəni, qədim türk döyüş sənətlərindən götürülüb, müasir dövrün idman qaydalarına uyğun olaraq sintezləşdirilmiş, ərsəyə gətirilmiş bir idman növü. Yəni, idman növü kimi, belə deyək də, yeni bir idman növüdür və federasiya yeni yaranmış federasiyadır, amma bunun kökləri tarixə bağlıdır. Məsələn, bu günləri bir sıra, məsələn, indi ölkələr diktə edirlər ki, bizim hərb mədəniyyətimiz, bizim döyüş mədəniyyətimiz daha qədimdir. Amma mən hər zaman, məsələn, bunu diktə eləyənlərə, təbii ki, başqa millətdən olanlara, həmişə bir sualım olur ki, yaxşı, əgər siz diktə edirsiniz ki, məsələn, götürək Çini, sizin döyüş mədəniyyətiniz, türkün döyüş mədəniyyətindən əgər daha qədimdirsə, bəs Çin səddi nəyə görə tikilib? Türklərdən qorunmaq üçün. Və sayıcə az olan türklər həmin dövrdə özlərinin 3-4 dəvə çox olan bir Çin ordusunu məğlub edir və məcbur edir ki, o Çin ordusunu geri çəksin və möhtəşəm belə Çin səddini tiksin. Yəni, bunun özü elə bir faktdır ki, bizim hərb döyüş mədəniyyətimiz daha qədimdə inkişaf edir. Elementar bir şeydir, misal gətirir, məsələn, bizim geyimlər, biz ona kimono demirik, bu əslində çapandır. Çünki çapan bizim geyimliyimiz, o geyim tərzi həmin dövrdə döyüşçülərin geyim tərzi olublar. Məsələn, indi baxsanız, məsələn, üçün, görərsiniz ki, indi bu günləri bir sıra şərq ölkələrinin idman paltarları, məsələn, adını kimono deyirlər, çapan kimi yeni. Amma onu qeyd etmək istəyirəm ki, ilk dəfə olaraq, yəni bu geyim forması sırf türklərdən götürülür. Yəni, bu tarixi bilgilər də var, araşdırmaçılar da var. Yəni, ən maraqlısı da odur ki, yəni biz ən çox, məsələn, bu araşdırmaları aparanda Azərbaycan tarixçiləri və yaxud da türk tarixçilərinin, yəni onların araşdırmalarından çox bu Çin, Koreya, Yapon döyüş mədəniyyətlərini araşdıranların, məsələn, tarixçilərinin, onların fikrindən, məsələn, onlar özləri yazırlar və onlar özləri deyirlər ki, bəli, məsələn, biz bu döyüş mədəniyyətini türklərdən götürdük, biz, məsələn, bu geyim formasını türklərdən götürdük. Yəni, bu günlərdə Alpaqut sadəcə bunu təbliğ edir. Yəni, burada Alpaquta mən idman növü kimi deməzdim, bu həm də biz mədəniyyətimizi təbliğ edirik, biz öz tariximizi təbliğ edirik. Bu qədər. Teşəkkür edirəm, çox sağ olun. Tamaşaçımız var xəttə, qəbul edək. Alo. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun. Mən qonaqları salamlayıram. Teşəkkür edirəm, çox sağ olun. İdmançıları salamlayıram. Mən Səyyət müəllimin dostuyam, Səfi müəllimdir Sumqayıtdan. Kimlə danışırıq? Səyyət müəllimi salamlayıram. Rəsmi müəllimə. Rəsmi müəllimədir. Sumqayıt. Aa, çox gözəl. Biz də siz salamlayıram, Rəsmi xanım. Rəsmi xanım da gözəl sənətkardır. Xanəndəli sənətindən dərs deyir. Gözəl insandır. Biz də siz salamlayırıq, can sağlığı alıyoruz, Rəsmi xanım. Allah sizə can sağlığı versin, Səyyət müəllim. Mövzunuzla bağlı uğurlu sir, uğurun sirri. Aha. Bəli, Allahın yolundan çıxmamaq, hər bir sənətdə tərbiyəli, hər bir yolda tərbiyəli olmaqla uğurun sirri ancaq bundadır. Mən onu, inanırsınız, mən onu hər birisin Səyyət müəllimdə mən dərk eləmişəm. Səyyət müəllim bu sənətdə ən təxv ediləsi bir insandır. Mən onun sənəti ilə bağlı yox, mən elə bilirəm ki, onun sənəti
Onun oxuduğu hər bir mahnı bir tərbiyədən irəli gəlir. Onun hər bir mahnısında bir tərbiyə var. Ona görə də o gündəmdədir. Ona görə də bugün o sevilir və ömür boyu da seviləcək. Allah o tərbiyəni heç vaxt ömür boyu ondan əksik etməsin, o səviyyəni ondan əksik etməsin. Çünki mən bunu illərə şahidiyəm ki, mən onu illərlə tanıyıram. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdarıq gözəl sözlərinizə görə, fikirlərinizə görə. Minnətdarıq. Çox təşəkkür edirik. Allah can sağlığı versin və baxdığınız üçün, izlədiyiniz üçün təşəkkür edirəm. Səyyad müəllimin bir ifəşi deyim mi? Əziz özür, bir sorularımı. İzləyək, daha sonra isə təbii ki, davam edəcəyik və zənglərinizə gözləyirik. Sevinç payı, kazara gövlat payı, durnalar gövlat.
olun, minnətdaram. Mən çox istəyərdim ki, bax, bir fəaliyyətiniz barədə danışasınız son zamanlar ki, yəni hansı işlərlə məşğulsunuz, tamaşaçılarımız bir məlumatlansınlar. Bu efirə yararsız müğənniləri görüb həvəsdən düşmürsünüz ki? Yox, mən heç kimə, mən həmişə o belə bir söz, başıma aşağı salıb öz işimlə məşğulam. Heç kimə fikir vermirəm, qalmaqallardan uzaqam. Mən son zamanlar vətənpərvərlik mövzularına daha çox yəni diqqət edirəm. Bizim ötən il deməli bu aprel döyüşləri başlayanda biz 2015-ci ilin noyabr ayından Azərbaycan əsgərləri adlı klipimizi başladıq çəkməyə və bu Müdafiə Nazirliyinin icazəsi ilə cəbhə bölgələrində də çəkilişlər edirdik. Aprel ayının birində biz təqdimat elədik və ikisi birindən ikisinə keçən gecə, yəni o məlum döyüşlər başladı, çox yerinə düşdü yəni. Ondan sonra Qəhrəman Şuşa adlı bir mahnı, yəni marş tipli mahnılardır bunlar. Yəni indi isə gənc müğənni Amin Şah Ərgünəşlə birlikdə Qarabağ haqqında bir əsər yaz, yəni mən Vaqif Bəhmənlinin gözəl bir şeirini gördüm. Razim Paşayevdən xahiş elədim. O da marş tipli bir yenə əsərdir. Artıq o hazırdır, hazırlaşır onun klipini çəkməyə. Yəni və yeni albom işləyirəm. Təbii ki, o da artıq bitmək üzrədir. 3 ildir bu albom üzərində işləyirik. Belə də nəzərdə tutulub bu ilin may ayında Sankt-Peterburq şəhərində bizim böyük bir konsertimiz qoyulacaq. O, deməli, Sankt-Peterburqda Oktyabrski konsert zalı var, 5500 nəfər adam tutumu var da, yəni insanlar. 1997-ci ildə orada Bəyaz Gecələr ansamblinin konserti olmuşdu və 20 il sonra yenə orada bizim bir böyük konsertimiz istəyirlər, qoysunlar. Bakı şəhərində də mart ayında bizim konsertimiz olacaq. Azərbaycan vaxtaşırı cəhvə bölgələrində, hərbi hissələrdə bizim Bəyaz Gecələr ansamblinin konserti olur. Yəni orada mən başda olmaqla gənc müğənniləri də biz aparırıq. Yəni belə də fəaliyyətimiz vətənə belə xidmət edir. Gözəl dəsrində, valla həqiqətən də alqışlara layiqdir bir gördüyünüz işlər. Şirvandan Səidə xanım xətəri qəbul edək. Əla, idmançılara sağlıqlar. Salam, salam, xeyir olsun. Hər vaxtınız xeyir olsun. Salamlayıram qonaqlarınızı da, Səyyət müəllimi də, Hakim müəllimi də. Mənim ikizlərim var, 10 yaşlar olacaq inşallah, yanvar ayının 20-si. İnşallah. İstəyərdim onlarla mən idmana, maraqları var, istəyərdim idmanla məşğul olsunlar. Mən Hakim müəllimlə necə əlaqə saxlaya bilərim? Hakim müəllim, əlaqə telefonunuzu verəyim, yaxın hocam? Əlaqə telefonlarımızı, onlar Bakıda yaşayırlar, ya Şirvanda. Siz hal-hazırda Şirvandasınız xanım, yoxsa necə? Xanım xəttədir mi? Bəli, Şirvanda yaşayıram, Şirvan şəhərində yaşayıram. Şirvan şəhərində bizim orada deməli ki, qost bölməsi var. Orada gözəl bizim həm savadlı, həm bizim məşqçimiz var orada, Vaqif müəllim. Mən Vaqif müəllimin sizə efirdən sonra nömrəsini verərəm. Mənim adımdan yaxınlaşarsınız. Vaqif müəllimin yanında da məşq eləyə bilərsiniz. Amma bizim yerimiz Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətidir, Xətaydə yerləşir. Mən bütün bizim vətəndaşlarımızın balalarının qabağında həməşə qulluqlarında hazıram. Gətirib mənim də yanıma, yəni cəmiyyətimizə də yazdıra bilərsiniz. Mən onlara yəni məşqlərini keçə bilərəm. Yəni hazıram mən üçün. Mən Vaqif müəllimə də yaxınlaşa bilərsiniz. Yəni Şirvan şəhərində 10 yaşları bəli, elə ən yaxşı yəni vaxtlarıdır 10 yaşında məşq eləmək. Vaqif müəllimə də yaxınlaşa bilərlər Şirvanda. Yəni bizim də cəmiyyətə gətirib yazdıra bilərlər. Hasan istə söz, biz sizin qulluğunuzdur. Xanım, siz zəhmət olmasa bizim resurslarımız, əlaqə telefonlarınızı qoyun, biz efirdən sonra sizinlə bağlantı quraq. Təşəkkür edirəm zənginizə görə, minnətdaram, Şirvanlara da salamlarımızı göndərik. Ümumiyyətlə, çox istərdim, Aqil Bey Federasiyanın gördüyü işlər barədə bir bizə məlumat verər. Siz nə kimi işlərlə məşğulsunuz? Ümumiyyətlə, mən qeyd edeyim, bu günləri əvvəlki illərə baxanda, bu günləri Azərbaycanda çox vətənpərvər və çox savadlı idmançılar yetişirlər. Və təbii ki, bizim ətrafımıza qoşulan idmançılar da
öz vətənpərvərliyi ilə, öz savadları ilə məsələn seçilirlər, yəni bir çox idmançılardan. Biz federasiya olaraq yəni bu günləri tək idmanın vətənpərvərliyin təbliğatı, sağlam həyat tərzinin təbliğatından başqa bizim ictimai belə deyək fəaliyyətimiz var. Yəni biz federasiya olaraq universitetlərdə, məktəblərdə görüşlər keçirdirik. Yəni düzdür, çox adama məlum deyil hələ Alpaqud haqqında. Ona görə biz bu dəqiqə ən çox təbliğatla məşğuluq ki, yəni insanlarımız öz tarixlərini bilsinlər, öz soy köklərini bilsinlər. Əfsuslar olsun ki, bu günləri insanlarımız var ki, heç öz milli mənsubiyyətini bilmirlər. Yəni biz yəni bunun təbliğatınla məşğul. Bən bir sıra xeyriyyə aksiyaları keçirdirik. Ümumiyyətlə, bizim federasiya olaraq keçirdiyimiz, biz ümumiyyətlə 2-3 aydan bir demək olar ki, yarış keçirdirik. Bəli, yəni Bakı yox, Respublikanın demək olar ki, əksər bölgələrində artıq təzə yaranmağımıza baxmayaraq, filiallarımız, nümayəndəliklərimiz aktiv fəaliyyət göstərirlər. Və bu son 2 ildə belə götürək, əsasən biz inkişafı regionlarda bu döyüş sənətinin inkişafına daha çox önəm vermişik. Çünki artıq Bakı şəhərində və Sumqayıt şəhərində elə ən böyük filiallarımızdan biri Sumqayıt şəhərində yerləşir. Yəni yarışlar keçirdik və bizim yarışlarımız, bizim bir dəstək xəttimiz var, yəni vətənpərvərlik. Bizim bütün yarış, demək olar ki, uşaq narkomaniya, uşaq cinayətkarlığına qarşı hər ənənəvi turnirimiz olur. Heydər Əliyevin xatirəsinə həsr olunmuş hər il ənənəvi ümumi respublika çempionu və yaxud da ki, respublika turniri keçirilir. Şəhidlərimizin xatirələrinə həsr olunmuş hər il turnirlərimiz olur. Xocalı soyqırımla bağlı, 20 yanvarla bağlı. Yəni, bir tədbirlərimiz hamısı sırf bu mövzulardadır. Və bu ildə, aprel döyüşlərində Allah rəhmət eləsin şəhidlərimizə, məsələn, bu döyüşlərdə şəhid olan qəhrəmanlarımız oldu ki, məsələn, onların da xatirəsi elə bu il yad olundu və bu bizim üçün artıq əlinə hal aldı ki, biz qarşıda gələn illərdə də biz yəni bu ənənəni davam elətdirəcəyik və əlaxüsus bir şey də qeyd etmək istəyirəm ki, biz artıq 2 dəfə olaraq düz demək olar ki, təmas xəttində biz turnir keçirtmişik. Yəni çox belə deyək, təbii ki, bir qorxulu bir şərait idi, amma biz bizim idmançılar orada böyük bir şücaət göstərdilər ki, yəni baxmayaraq ki, arı məsafə azdır aramızda, amma ki, yəni biz onu göstərdik ki, biz qorxmaz bir millətik, biz döyüşkən bir millətik. Yəni belə, yəni həm də sosial layihələrdə də iştirak edir təbii ki, bir sıra, yəni xeyriyyəçilik fəaliyyətimiz də var. Amma təbii ki, biz bunu bir daha qeyd edim, yəni reklam olaraq demirəm, sadəcə olaraq biz bu marifləndirmə bir xarakter. Təbii ki, digər insanlar da baxıb bir övrünə götürsünlər. Çünki nəyə görə deyirəm, hər bir insan dərk eləməlidir öz vətəndaşlıq borcunun nə olduğunu. Çünki təbii ki, insanlar var ki, yaxşı şəraitdə yaşamırlar və buna görə də ham belə deyək də günahlandırmaq olmaz kimlərisə. Yəni biz özümüz də bir vətəndaşlar olaraq biz onu dərk eləməliyik ki, bizim də bir insanıq, bizim insani keyfiyyətlərimiz var, biz vətəndaşıq və bizim vətəndaş borcumuz var və biz də çalışmalıq yardımıq. Sadəcə olaraq bu günləri biz bunu federasiya adından edirik, idmançılar adından edirik. Təşəkkür edirəm, çox sağ olun, uğurlarınız bol olsun və böyük gözəl işlərin ardı arası kəsilməsin inşallah. Mən üzr istəyirəm, Agil müəllimə, biz bayaqdan mən qulaq asıram, Əminə xanım. Bəli. Deməli, mən də çox şeylər öyrəndim. Mən bunun tərəfindəyəm ki, bizdə həddindən çox musiqinin təbliğatı gedir televiziyalarda. Amma, yəni, bax, bu cür insanları fikirlər. Mən bayaqdan deyirəm, mariflən bir çox şeylər öyrəndim də, bilmədiyim şeylər. Yəni, televiziyalarımız gənclərimizi, bax, bu yola yönətməlidir. Niyə deyirsiniz ki, bu saat, məsələn, oxumağa çox həvəs göstərilir? Çünki təbliğat o yöndə gedir. Hansı kanal açırsan, musiqidir. Amma əslində biz müharibə şəraitində deyirik, müharibənin özü-özü, müharibənin içərisindəyik. Yəni, bilirsiniz ki, bizim bədnam qonşular zaman-zaman bizim çox torpaqlarımız əldən gedir. Bizim gənclik
belə təbliğatla böyüməlidir. Yəni döyüş ruhunda, döyüşkən. Ona görə də abim mən təşəkkür edirəm. Düşünürəm ki, belə bir mən sizə də təşəkkür edirəm ki, bu gün yəni bu mövzu qoyulub və belə gözəl Azərbaycan igid oğulları dəvət olunub. Mən onlarla həmişə fəxr edirəm, qürur duyuram. Düşünürəm ki, təbliğat bu yöndə getməlidir. Minnətdaram, çox sağ olun və biz də hər zaman bir televiziya olaraq, bir bu sabah kollektiv olaraq hər zaman çalışırıq ki, gözəl mövzulara toxunaq və gözəl insanlara dəvət edirik və ələxüsus da idmançılarımıza biz daha çox mütəmadi olaraq yer veririk, yer ayırırıq, dəvət edirik ki, gəlsinlər tamaşaçılarımız, insanlarımız onları tanısınlar və həqiqətən də tanımalıdırlar. İmişlidən zəngimiz var, qəbul edək. Alo. Alo. Əleyküm salam. Hər vaxtınız xeyr olsun. Buyurun, fikirlərinizi söyləyin, zəhmət olmasa. Hörmətli bəyimiz, buyurun, fikirlərinizi söyləyin. Buyurun, buyurun. Kim boksla bağlı zəhmətlisiniz? Buyurun, suallarınızı ünvanlayın. 15 yaşım var, kim boksla məşğul olmaz. Ay maşallah, sağ ol. 15 yaşı var. Gecikibmi yoxsa yox? Yox, 15 yaşlı elə də gecikməyib. 15 yaşındayam. O İmişlidən zəng vurubsa, İmişlidə bizim deməli federasiya olaraq həm bizim orada kickboks bölməmiz yerləşir. Orada idmançılarımız da var, məşqçilərimiz də var. Pərvin Hüseynov var orada. Yəni kickboks bölməsindən mərkəzi federasiyada qeydiyyatda olan deməli, həm məşqçi kimi, həm kickboks bölməsi kimi qeydiyyatdadır. Yəni, əlaqə nömrələr verərik, yaxınlaşarlar, deməli, Pərvin Hüseynovun yanında məşq eləyə bilərlər. Yəni, mən özümdə tapşıraram, məşq eləyə bilərlər. Yəni, Bakıda yaşayırsa da, bayaq qeyd elədiyim kimi, yəni bizim də klubumuza, Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinə yaxınlaşa bilər və kickboks bölməsinə yazılıb məşqlərin eləyə bilər. 15 yaşda yaxçıdır. 3 ildən sonra həqiqi hərbi xidmətə gedəcək, məşq eləməlidir. Təşəkkür edirik. Ümid edirəm ki, tamaşaçımız razı qaldı. Səhv eləmirəmsə, zəngimiz var. Alo. Aha, alınmadı zəngimiz. Zəng vura bilərsiniz 648-0847 nömrələrlə əlaqə saxlaya bilərsiniz. Suallarınız varsa təbii ki, ünvanlaya bilərsiniz və mövzu haqqında fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Ümumiyyətlə, mən xanımların idmanla məşğul olması haqqında çox istərdim bir məlumat verəsiniz. Nə dərəcədə düzgündür? Yoxsa düzgün deyil? Yox, xanımlar, mən bayaq da qeyd elədim. Yəni, xanımlar da məşq eləyə bilər. Bəli, mənim bayaq dedim. Ağır idman növü ilə xanımlar məşğul olması? Yox, növü, kickboks ağır idman növüdür. Bütün idmanlara bizim hörmətimiz var. Bayaq qeyd elədiyim kimi, hər birimiz öz idmanımız barəsində danışmalıyıq. Kickboks ağır idman növüdür. Travmalar çox olur. Yəni, zədələnmələr elə olur ki, ömrünün axırına qədər, yəni o zədədən əzab çəkər. Qurtarmaq mümkün deyil. Bizim xanım idmançılarımız da var, onu Cəmal da bilir. Yəni, bizdə, məsələn, Rumiyə Vəliyeva var, o Daxili İşlər Nazirliyinin daxili qoşunlarında çalışır. Dünya çempionumuzdur, Avropa üçüncümüzdür, Respublika çempionatının qalibidir. Mən həməşə xanımlar məşqə gələndə o tərəfə yönəldirirəm ki, yəni xanımın dilin xanım yaxşı bilər, amma həm məşqçi kimi fəaliyyət göstərir o, həm də idmançı kimi, amma bizim xanım idmançılarımız da var. Yəni biz cəmiyyət olaraq bizdə xanımlar dövlət işində işlədiyinə görə, yəni dövlət qulluqçusu olduğuna görə həm onların idman günləri var, yəni o İdman eləsə də eləməsə də gəlib eləməlidir, yəni məcburdur, yəni gəlib idman eləməyə. Yəni bizdə günlər ayrılıb ki, həm xanımlar, həm kişilər də gəlib o saatlarda məşq eləməlidir. Xanım idmançılar da, yəni kickboksa da dəvət eləyirik. Bizim yəni federasiya olaraq, Azərbaycan Kickboks Federasiyası olaraq xanımlardan ibarət yığma komandanın məşqçisi də var. Xanımlar üzrə, yəni bizim bu il Azərbaycan çempionatı keçiriləcək, ikisi 5 fevralda.
Orada da çempionatın əsas naməsi var. Əsas namələrə xanımları qəbul eləyiblər. 51 kiloqramdan, deməli 12 çəki dərəcəsidir, 91 kiloqrama qədər. Hər halda bütün çəkilərdə bizim xanım idmançılarımız var. Onlara da baxacaqlar Azərbaycan çempionatda xanımlar biraz da yazılmaq istəyirlər. Mən bütün xanımları da, idmanı sevən xanımları da kickboksda ya hər bir idmana dəvət edirik, yəni məşqlərin ilə. Xanımları dəvət edirsiniz, gəlmək istəyənləri də qoymursunuz, qorxub qaçır. Yox, heç kim xanımları qorxutmur. Yəni mən qeyd, yox. 22 yaşda məşq eləyə bilərsiniz. Mən bayaq da qeyd elədim. Mən Səhəd müəllim də bizdən yaşda böyüdü. Düzdür. Yəni öz tapşırıqların, öz iradlarını da bildirə bilər böyük kimi. Yəni 27 yaşında mən demədim ki, 27 yaşında məşq eləyə bilər ya bilməz. Mən demək istədim 27 yaşında xanımlar nəvələri barədə fikirləşirlər ki, yəni nəvələri məşq eləmək istəyir. Düzdür də Səhəd müəllim. Yəni o elə bir fikirləşirlər ki, yəni nəvələrimizi görə hansı idmana qoymaq lazımdır. Yəni məşqçi danışır. Yox, olur. Niyə 27 yaşında xanımlar var, oğlanlarının, məsəl üçün övladlarının 17-18 yaşı var. Şəxsən mənim tələbələrimdir. Şəxsən, bax, mən onları deyə bilərəm ki, Səhəd müəllim, mənim yanımda var elənçi xanımların övladları var ki, ola bilsin tez ailə qurublar, övladları 17-16-18 hərbi xidmətdə olan övladlar da var. İndi xanımlarımız ama nədəsə kariyerə qurmaq haqqında düşünürlər, ona görə də biraz buyurun. Bir şey deyim, öyrə bizim xanımlara yaraşır, belə deyir, döyüşkən olmaq, döyüşkən. Çünki ta qədim zamanlardan bizim xanımlar öz yəni müharibədə, yəni döyüşlərdə öz şücayətini, öz mərdliyini göstərən xanımlarımız olublar. Yəni orduda da döyüşkən xanımlarımız olub. Yəni bu bizim genetik olaraq, yəni ta qədimdən Nigar xanım olub, Həcər xanım olub. Bəli, bizim bilmədiyimiz çox xanımlar. Bəli, bir çox xanımlarımız olub ki, ümumiyyətlə belə deyək də düzdür, indi demirəm ki, bu günləri ona ehtiyac var. Təbii ki, bu əsasən kişilərin missiyasıdır. Amma hər bir Azərbaycan... Amma xanımın deməyəyini çox lazımdır. Biz ümumiyyətlə həm federasiya olaraq, ümumiyyətlə həm bir millət olaraq, həmişə gender bərabərliyini həmişə qorumağa çalışmışıq. Çünki bu bizim adət ənənəmizdə var. Və bu günlər bizim də federasiyada xanım idmançılarımız çoxdur və beynəlxalq nəticələr göstərmiş idmançılarımız da var. Yəni deyirəm, əsasən mən bu günləri xanımların idmanla məşğul, sadəcə olaraq bir sağlamlıq kimi. Amma döyüşkən ruhda olmaları, mənə gəlir ki, elə əsl Azərbaycan qadını, Türk qadını döyüşkən ruhda olmaq yaraşır. Çünki anadır uşağı tərbiyyələyən, övladı böyüdən. Çünki ana nə qədər döyüşkən olarsa, vətənpərvər olarsa, onun da tərbiyyə etdiyi övladı daha da ondan döyüşkən vətənpərvər olar. O, yaxşı, biraz yuxarı olan xanımlar, yəni onlar özləri üçün, nəticə üçün yox, özləri üçün də. Bəli, özləri üçün, sağ olun. 27-30 yaşda da məşğul olmaq olar, amma öz üçün. Səhəd müəllim, 27 yaşında, mən sizin sözündən tam razıyam, 27 yaşında, yəni nəticə mən ondan ala bilmərəm. Mən onu demək istəyirəm. Amma əlbəttə 30-40 yaşında da gəlib məşğul ola bilər. Mən məsələn, səhəd məşğul olsam özüm üçün məşğul olar. Bəli, sizi veteranlar arasında səhəd müəllim, mən şəxsən dünya çempionu eləyə bilərəm. Bax, bizim federasiya... Sən də belə. Yox, 2016-cı ildə bizim, deməli, kickboks federasiyası olaraq bizim veteranlar arasında dünya çempionatımız oldu. Şəxsən bizim federasiyanın prezidenti, millət vəkili Adil Əliyev, deməli, orada bizim döyüş, İtaliyada keçirilən dünya çempionatında dünya çempionu oldu və biz də onun həm federasiya prezidenti olaraq, həm bizim, biz ordu, yəni 10 mindən artıq bizim kickboks federasiyasında idmançımız var. 100-dən artıq bütün bölgələrimizdə kickboks bölmələri nəticə göstərir, fəaliyyət göstərir. Bizim, mən həməşə demişəm, bizim o komandirimizdir, komitanımızdır, biz də onun əskərləri, yəni sıravi əskərləri. 10 min idmançı demək, 10 min əskər deməkdir. Bir günləri, məsələn, Adil Əliyev bizim onun arxasında 10 min dənə əskər dayanır. Bizim əli baş komandanımız, cənab prezidentimiz İlham Əliyev bir gün əgəm əmir verərsə, mən qarışıq, yəni bir baş məşqçi olaraq, yəni gənclərin baş məşqçi olaraq mənim əskərlərim və mən
başda olmaqla və Adil müəllim başda olmaqla bizim 10 min dənə əskərimiz bu gün vətənə xidmətində, yəni əskər kimi hazırıq. 24 saat. Mən o mənada dedim. Yəni bir gün Səhəd müəllim də məşq eləyə bilər. Səhəd müəllim də əgər mən onun yaşda balaca da olsa, məşqçi olsa, mən söz verirəm Səhəd müəllimi veteranlarda ona boynuna qızıl medalı taxtıra bilərəm. Amma idmanımızla ona görə mən onu da qeyd edeyim. 93-cü ildən 97-ci ilə qədər mən həqiqi hərbi xidmətdə olmuşam. Xüsusi təyinatlılarda mən bizim bir dənə bölüyümüzün maqnitofonu vardı. Balaca maqnitofon vardı. Biz bir gün fikirləşirdik, səhər əmir verəcəklər. Yəni döyüş bölgəsində xidmət elədiyimə görə deyirəm mən. Yəni mənim haqqım var və tanıyanlar mənim əsgər yoldaşlarım da Sumqayıtda var. Yəni baxanlar bilir. Bir dənə maqnitofonumuz vardı. Biz həmişə Səhəd müəllimin həzin mahnılarına qulaq astırmışam. Mən əskərlərimizə də və əskər yoldaşlarımıza da mən onu bayaq qeyd eləmək istəyirdim. Səhəd müəllim dedi, həmişə o vətənpərvərlikdən də oxuyub. Mən 93-cü ildə mənim 19 yaşım vardı. Mən əskər olaraq, sıravi əskər olaraq mən Səhəd müəllim, mən həmişə sizin mahnılarınıza qulaq asmışam. Əzim mahnılarınıza və əskərlərimizə mən tam komandorun mavini işləmişəm. Əskərlərimə də sizin mahnıları qulaq astırıb və səhərisi döyüşə də yollanmışıq. Və döyüşdən sonra da gəlib sizin mahnılarınıza qulaq asmışıq. O əskərlərimizdən ola bilsin, həyatda olmayanlar da var, Allah rəhmət eləsin. Amma mən həməşə sizin sənətinizə də, oxumağınızda, həzim mahnılarınıza da həməşə vurğunu olmuşam. Yəni, gənc yaşlarımdan. Bugünkü gündə də sizə çox minnətdaram ki, vətənpərvər ruhunda mahnıları oxuyursunuz əskərlərimiz üçün. Mən əskər olaraq, dövlət qulluqçusu olaraq, yəni sizə minnətdaram. Mən də xoş sözlər üçün təşəkkür edirəm. Bizim hamımız elə dövlətimizin əskəriyik. Yəni, mən özüm musiqidə də olsam, amma oradan daxilən mən elə əskər kimi özümü hiss edirəm. Yəni, ona görə bayaq qeyd edirəm ki, Əminə xanım, belə insanları daha çox təbliğ olunmalı ki, gənclik onlara baxsın, yeniyetmələr onlara baxsın və o istiqamətdə inkişafımız çox olsun. Mən də başqa gedirəm də başqa ölkələrə baxırıq. Hər, yəni bu döyüş, hərbi sənəti daha çox təbliğ olunur. Həqiqətən, yəqin ki, siz də görürsünüz. Amma bizdə, yəni, buna biraz nəsə belə baxırlar, amma gənclik nəyi görür, nəyin təbliğatını görür, ona doğru istiqamətlənir. Biz də ümumiyyətlə çalışırıq ki, bəli, o belə gözəl insanları dəvət edir ki, gənclərimiz həvəslənsinlər. Çox üzr istəyirəm, olarmı tamaşaçımızı qəbul edir daha sonra? Çünki mobil operatordan qalışır. Allah, bərdədən zəngimiz var. Salam, mələkim. Əleyküm, salam. Alo. Buyurun, eşitirəm sizi, buyurun. Qonaqlarınızı da salamlayacağım. Teşəkkür edirəm. Mən biraz gec gəldim evdən. Elə gələn ki, mühakim əllim gördüm. Elə gördüm, danışır 93-dən 97-yə. Necə? Həqiqətən, mən özüm də 93-dən 97-yə olmuşam. Aha. Yəni, Hacı Qabılı İnsali Hərbçilə. Əsəyələr. Hacı müəllim, necəsiz? Çox sağ olun, minnətdaram sizə. Allah razı olsun. Xoşdur sizin sözü eşitməyəm, əskər yoldaşlarıma. Mərdədən bədərim, Mahir Bey. Mahir, necəsən? Nə var, nə yox? Mən şadam sənin səsi eşitməyə. Çox sağ olun, çox sağ olun. Təşəkkür edin. O gün Əlzən Həkimə qabımda oldum, yəni o da daxil qoşundan məsul vəsələndədə. Biz həməşə daxili qoşudan nə təxir edirik? İndi bilməm, sizə çatırı çatırmalı. Minnətdarıq zənginizə görə təşəkkür edir, çox sağ olun. Bu sabah bilir də kimlərlə kimi dəvət edir. Bax, həkim mənim xoşu gəldi, Səhəd müəllim, bilirik də kimlərlə kimi dəvət edirmək lazımdır. Təşəkkür edirəm bütün zəngin buran tamaşaçılarımıza, minnətdarım bütün bölgələrimizə. Səhəd müəllim, bir ifa işləyir sizdən, zəhmət olmasa. Thank you.
çək səkən Kimsəm yox oturub dərdimi çəkən Gönlüm yuxularım olub səng səkən Kimsəm yox oturub dərdimi çəkən Ay ürəyim kövrək, ay qəlbi incə Mən səni sevməkdən doya bilmədim Ay ürəyim kövrək, ay qəlbi incə Mən səni sevməkdən doya bilmədim Bəxtim açıq, arıb sözdən axışma Göyərən deyilmi sevgi yağışma Olar sevməsən də məni bağışma Mən səni sevməkdən doya bilmədim Bəxtim açıq, arıb sözdən axışma Göyərən deyilmi sevgi yağışma Olar sevməsən də məni bağışma Mən səni sevməkdən doya bilmədim Mən Səyyad müəllimin fikrinlə razıyam. Yəni, nəyə qeyd etmək istəyirəm? Vətənpərvər olmaq o demək deyil ki, sən əlində silahla ancaq səngərdə dayanmalısan. Mən elə düşünürəm ki, əsr vətənpərvər insan o insandır ki, o daima öz üzərində işləyir, özünü inkişaf elətdirir və öz dövlətinə, öz millətinə bir, belə deyək də, layiqli bir vətəndaş olur. Fərqi yoxdur idman sahəsində. İndi təbii ki, idman daha çox görünən tərəfdir. Məsələn, idmançılarımız, belə Ramal qardaşımız da və digər idmançılarımız da alpaqçılar gedirlər beynəlxalq turnirlərdə bayraqlarımızı qaldırırlar. Təbii ki, bu da özü bir vətənpərvərliyin bir formasıdır. Amma idmandan da əlavə istər incəsənət sahəsində, istər elm sahəsində və digər müxtəlif sahələrdə mən elə düşünürəm ki, kim öz sahəsini daha yaxşı bilirsə, çalışıb daha yaxşı olmalıdır ki, nəinki Azərbaycanı və öz ölkəsini, öz millətini dünya arenasını tanıtırsın. İdman, mədəniyyət, incəsənət, elm sahəsində. Məsələn, mən özümdən götürüm. Mən özüm iqtisadçıyam. Bəli, yəni özüm də bu günləri elə federasiyadan da əlavə öz sənətim üzrə də işləyirəm. Mən məsələn, həmişə elə düşünmüşəm ki, insan özlərini çalışmalıdır. Təbii ki, indi insanlar var idman yolunu seçir, insanlar var elm yolunu seçir. Mən də idmanda oldum, sadəcə olaraq zədələr uzbatından məcbur tez getdim idmandan və buna görə də öz gücümü elm sahəsində yönəltdim və çalışdım ki, bu sahədə də məsələn üçün nəsə bir yararım olsun. Və belə də fikirləşmişəm və bu günləri də təbii ki, təmsil etdiyim, məsələn, bir federasiyanı təmsil edirəmsə, bir ictimai bir fəaliyyətlə məşğul olsa, bunun sadəcə bir səbəbi var ki, ölkəmizə, millətimizə, dövlətimizə layiqli vətəndaş olmaq lazımdır. Və bu günləri biz, məsələn, Alpaqı döyüş sənətini, yenə deyirəm, öz hərb sənətimizi, öz tariximizi bu günləri, məsələn, üçün nəyə görə alın açıq deyə bilərək ki, biz Alpaqut komandası və kickboxçılarımızı da qeyd edin ki, nəyə görə deyə biz vətənpərvər, çünki buna haqqımız var. Çünki biz bu günləri nəinki Azərbaycanda, biz bunu dünyada təbliğ elətdirik, dünyada tanım. Məsələn, Alpaqutu biz artıq 22 ölkədə nümayəndəliklər, federasiyalar fəaliyyət, dünyanın 22 ölkəsində. Bu da